Mən Tofiq Həsənlinin anasıyam. Mənim sözüm Erdoğanadır. Ayıb deyil ki, ucur iyidi, mübariz kimi iyidi. O Türkiyəyə, Azərbaycana nə qədər köməkli eləyib, nə qədər dəstəkləyib bunları. Siz onu dəstəkləməlisiniz. Mübariz belə iyid deyil ki, bunu ləkəliyəsiniz. Onu ləkəliyənlərə ayıb olsun. Mən xayiş elərdim ki, heç xayiş də eləmirəm. Onu öz əməlinə görə onu azad edirəm. Mən bunu tələb edirəm sizdən də, Azərbaycan hökumətindən də. Tələb edirəm ki, mübarizi turmaya layiq deyil. Onu azad eləmək borcuzdur. Tofiq Həsənlini söz dediyinə görə tutdular. Sözü yaxşısı da olar, pisi də olar. Yaxşısı olanda xoşuna gəlir, pisi olanda acığınız gəlir. Tofiq Həsənlinin anası sizdən artıq dərəcədə xahiş edir ki, mübariz yaxşı yiyirdi, mübarizi öz əməlinə görə azad edir. İstir Azərbaycan hökuməti, istəyir ki, Türkiyə hökuməti. Mübarizi dəstəkləmək borcuzdur. Gedin, satqınları axtarın, tapın ki, kim onu satır? Onu axtarın, tapın. Bu səhv, mənim sözüm bu qədər. İndi, əziz anam, sən xahiş eləyirsən, yoxsa tələb eləyirsən? Mən tələb eləyirəm.